Salam dostlar, qarşıdan gələn Novruz bayramınız mübarək. Dostlar, biz bugün sizinlə Azərbaycanın qədim şirniyyatlarından olan şorqoğalını hazırlayacağıq. Şorqoğalı üçün, gördüyünüz kimi, mən bura biraz un, şorqoğalının içini və xəmirimi getirmişəm. Başlayıq xəmirimizlə. Biraz un götürürük və səpirik. Belə. Biraz da ortaya gündəmimiz artıq hazırdır. Birinci gündəmimizdən başlayaraq gündəmimizin ağzını açıram. Və bundan bir qaşıq ondan qala içərisinə qoyuram. Və ağzını sıxıca bağlayıram. Sonra da üzerine biraz kıram. Artık kavamız hazırdır. İndi sərvəcədən hazırladığımız kavaların üzerini yumurta ile kavalarımızın üzerine yumurtanı çekirik. İndi isə üzərinə künçü çəpirik. Hazırladığımız qovaları indi isə sobaya bişməyə qoyuruq. Artıq pişib. Çox gözəl ətli, çox gözəl görünüşü və xırpırtılığı ilə çox dadlıdır. Hər kəsə xoş olsun. Bayramınız mübarək.